Vergilərin sayından və istismar şəraitindən asılı olmayaraq, avtomobilinizdə yaranan istənilən nasazlığı biz aradan qaldırmağa hazırıq. Ən müasir texniki tələblərə cavab verən Baskaza şousuyla bir dalğada ol. Arazı 103.3 FM-də avtomobilindəki problemləri peşəkar ustalarımızın köməyi ilə həll et. Hər axşam saat 16-da Baskaza şousunda. İstəmirdim ki, hər şey belə olsun, mən bağışda, bağışda sənə vurmaq istəmirdim. Gözlədin ki, ölüm, gələsən sevgilinin yanına. Çingiz, sən nə danışırsan? Sən yenə başladın. Elə olsaydı, mən burada nə işim var idi axı? Sən bura düşəndə mən sənin yanına bir an belə heç yerə getməmişəm. Hardan bilmiş getməmsən? Gözlədin ki, ölərəm, amma ölmədim mən. Çingiz. Sənin bu düşüncələrin məni qorxudur. Qorxmalısan da. Çingiz. Buradan çıxın. Mənə xəyanət eləməyin nə olduğunu sənə göstərəcəm. Hardan çıxdı? Bunu sizə kim dedi?
Bircə sən görmürsən bunu. Ətrafdakılar görmürsən. Hər şey məlumdur da. Yox, belə şey ola bilməz. Necə yan ola bilməz? Mən xahiş eləm. Bir də belə şeylər danışmayın. Yenə olmayan yerdən artıq əski söz-söhbət çıxacaq. Burada pis nə var ki? Burada pis olan odur ki, mən ailə dağıdan deyiləm. Ay qızım, olsa da gec-tez onların ailəsi dağılacaq. Gec-tez onların ailəsi dağılsa da, dağılmasa da özləri bilərlər. Mən istəmirəm ki, mənim ucbatımdan ailələr dağılsın. Bax, elə mən də, Rəvan da səni bax bu cür saf olduğuna görə çox istəyirik. Zəhə xan, mən sizdən təkrar-təkrar xahiş edirəm. Mənlə bir də belə söhbətlər eləməyin. Yox, qızım. Elə şey olmayıb. Mən heç vaxt xəyanət eləməmişəm. Sən özün daxil. Hamının dediyi budur ki, sən atama xəyanət eləmisən. Mən də həmin xəyanətdən... Elə şey olmayıb. Olmayıb elə şey. Mən heç vaxt sənin Atova xəyanət eləməmişəm. Atova özünü tanıyırsan axı. İndi yaxşı ola bilər qızım. Amma əvvəllər... İndi də günahı atamın problemlərində görürsən. Bil mənə qulaq as kinəndə, qoy danışım hamısını. Bilmədən məni qınama. Atam biz evləndən sonra xəstəti çox ağır oldu, çox. İnan qızım, hər gün evə dava-dalaş salırdı. Döyürdü, söyürdü. Əgər elə olsaydı, İlkinin yadında olardı. Qızım, İlkin o vaxt çox balacaydı. Qonşular gəlirdi. Gedəndən sonra yenə eyni şey. Döyülmək, söylmək. Onda mən məcbur olub atam evinə gedirdim. O ərəfədə atamın qonşuluğuna bir nəfərin məndən xoşu gəldi. Deməli, hər şey belə başladı. Yox. Yox, qızım. Mən axıra kimi qulaq asım. O, məni bu cəhənnəm zülmündən qutarmaq üçün mənə evlənmək təklif elədi. Sizi də üst himayəsinə götürəcəkdi. Mən də gedib bunları sənin atana danışdım. Dedim ki, sizi də götürüb ikinci dəfə ailə həyatı quracam. Atam məni evdən qovdu, mənə namussuz dedi. Bir də sizə yaxınlaşmağa qoymadı. Hər şeyi atom elədi, qızım, atom. Mənim heç bir təqsirim yox idi. Sən heç nədən narahat olma. Mən həmişə sənin yanındayım. Bilirəm. Sən bunu eləməməliydin ilk. Əslində, mən işimi qutarım, yoxsa gecə olacaq.
Bəs niyə əvvəl demirdin bunları? Xalam kimi qarşıma çıxanda hər şeyi mənim bildiyim kimi demişdin. Necə deyə bilərdim? Necə sizin qarşınıza çıxıb anozam deyə bilərdim, hə? Sən məni qəbul edəcəydin. Bəs indi niyə deyirsən? Mən sizə yaxınlaşdım ki, siz məni tanıyasınız. Bax, sən məni tanıdın, sevdin. İlkin də məni sevdi. Sonra anoz haqqında danışdım. Bəs indi deməyib, nə vaxt deyərdim mən sizə, Bahar? Nəyəsə görə peşmansan. Nəyi deyirdin? Çox peşmanam qızım, çox. İkinci dəfə ailə qurmaq cəhdinə görə çox peşmanam. İndi sizi itirməzdim. Kaş belə olmayıydı. Bahar, beynindəki şübhələr qov qızım. Ürəyimin səsinə qulaq assın. Məni hiss elə. Bilmirəm. Fikirləşməliyəm. Fikirləşmə qızım, məni hiss elə. Məni hiss elə, mən balam. Nə hiss elədiyimi bilirsən. Beynim başqa söz deyir. Amma səni yenə itirmək istəmirəm. İtirməyəcəksən, mənim balam. Heç vaxt itirməyəcəksən. Yox. Yox, Bahar. Qocaqlama. Nə olur qocaqlama, Bahar. Yalvarırım, qocaqlama. Hə, Nazim? Çox sağ ol, qardaş. Elə indi gəlirəm xəstəxanadan. Elə qəşəng uşaqdır. Adını da Bahar qoyduq. Sağ ol, qardaş, sağ ol. Allah sənin də ballarını saxlasın. Çox sağ ol. İndi yəqin Niyazdır. Alo, kimdir danışan? Baharın doğma atasıdır. Dönəndən sənlə danışmaq istəyirəm. Hər dəfə də məndən qaçırsan. İmkan verirsə, olmasa indi danışaq. Bütün
Dünəndən bugünə nə dəyişdi ki, mən səndən danışmaq istəyim, Rəşid? Mən dəyişmişəm. Sənə olan hisslərim, fikirlərim dəyişib. Necə yəni? Dünənə kimi peşman idim. Fikirləşirdim ki, səni səhv başa düşüb kinləndim. Arxamdan iş qurdum. Əclaflıq elədim, qəbul eləyirəm. Dəyişən bəs nə oldu ki? Olanı qəbul eləməyin? Yox. Səni təzədən tanımağım. Bundan sonra sənin kim olmaq istəməyim. Sən elədiyim səhvlərə baxmayaraq, teatrda qalmağım üçün gedib Yusif əlimlə danışmışsan. Bilirsən, bu nə deməkdir? Sənə qarşı olan ən iyrənc şeyləri kin saxlamamaq, bağışlaya bilməkdir. Gər sən də belə ola biləydin, Əşid. Mənə ziyan vurmaq əvəzinə gəlib hər şeyi mənim üzümə deyəydin. Mənimlə bu haqda danışardın. Sən bunu eləməliydin, Rəşid, başa düşürsən. Sən mənimlə bu haqda danışmalıydın. Dedim axı, mən də sənin kim olmaq istəyirəm. Sənin xarakterimi, mənim qaranlıq tərəflərimi aydınlatmağını istəyirəm. Gözləyirdim ki, məndən bağışlanmağı istəyəcəksən. Elədiklərimi bağışlamaqla qutarmasın. Sənə qarşı ən azı sənin kimi olmalıyam. Bəlkə ondan sonra bağışlanmağımı istəyə bilərəm. Yəni, indi buna özünü layiq görmürsən, hə? Həm də heç görmürəm. Səni heç vaxt belə görməmişdim. Gəlib mənə desəydin ki, səhv eləmişəm bağışda, o sadə olmasa da bir müddətdən sonra səni bağışlayardım. Amma sən məndən başqa şey istədin. Məndən bir yol istədin. Bağışlanmağa gedən yol. Tək istədiyim şey oldu. Mənə elə gəlir ki, sən bu yaşadıqlarından artıq o yolu keçmişsən. Necə yəni? Məni bağışlayırsan. Həm də mən istəmədən. Bağışlayıram, Rəşid, bağışlayıram. Səni bağışlayıram. Şəfiqə, nə deyəcəksənsə de də, bir təhər oldun ki, sən fikirləşmədən. Amma elə bir şey görmüşəm ki, deyə bilmirəm, nə bilim, bu nədir? Nə görmüşsən? Nadir, Ləmana dərman verim. Nə olsun ki? Yəqin gəlinin bir narahatçılıq zadı var da. Elə deyil deyə, dərmanı gizlicə döktü, suyun içinə verdi. Bu necə ola bilər? Nadir bunu nə üçün eləyir? Dəqiq gizlicə verdi. Hə də, gözümlə gördüm. Yox, deyən, dəqiq gizlicə döydü dərmanın suya. Hə də,
Öz gözlerimle gördüm ki gizlice töktü suya dermanı, sonra verdi kıza. İşte ise görmeyen o demek diyor ki, Nadir o dermanı gizlince verip. Lemana. Olabilmez gizli olsun. Özünden oyun çıkartma. Ben de öyle senin kimi fikirleşirim de ama... Amması adı yoktu. Leman'ın o dermandan haberi var ki Nadir ona dermanı verip. Yoksa gizlince niye versin ki? Özünden söz çıkartma. Ben de derim bu ne deyir. Erzakları birbirinin üstüne yığmaqdan başka bir iş görmedi. Ama axırda karışık bir şey görünür. Niye elə? Çünkü bütün elədiklərimiz az stilikdə pişəcək. Onda da bütün ingredientler birbirine karışır. Ona göre de sənə elə gəlir. Sadə desəz də, ama mənə elə gəlir ki orada xüsusi bir sir var. Sarı kökü ver. Buyurun. O sirri sən yalnız mənim əlimə baxaraq öyrənəcəksən. Elə deyirsinizsə, öyrənərəm yəqin ki. Üzür istəyirəm. Bellissimo. Mən tapdım. Biberler. Ətlərin altına biber koymuş. Düzdür? Sən gözlədiyimdən də istedadlı çıxdın ki. Çox qəribədir. Nə oldu? Bunu ilk dəfədən bilən ikinci adamsan. Birinci kim idi? Hata. Yaxşı gəlirəm. Aha, oldu. Oğuz, mən gedirəm, biraz gec gələcəm. Yeməkdə gözün olsun. Yaxşı? Yaxşı. Qapağı oradadır. Örtərsən, qoy bişsin. Yəni diqqətli ol, yeməkdə də gözün olsun. Yaxşı, mən biraz gec qayıdacağım. Baş üstə. Narahat olmayın. Təcrübəli aşpaz buradadır. Yaman qorxutdun bizi, Çingiz. Qorxma, indi yaxşıyım. Gördünüz? Mən sizə dedim. Nelerden keçmeyip Çingiz? Yıxılmağla onun ne olacak? Ama demeyle değil ki ay Nazim. Adamın başına min cür fikirler gelir. Zümrüt de çok narahat idi. Çok korkmuştu. Ama bir uzay vermirdi. Biz ona destek olmaqdan sonra bize destek olurdu. Sağ olsun. Bura bak. Bəs Zümrüt haradadır? Haberim yoktu. Bütün gece Çingiz'in yanında kalıp yorulup yakın gidip eve. İndi o sana yetmez. Haradasa buralarda. Ara gelirsin ha. Şehirde işim var. O iş senin anan dayı. Dünen sizi kucaklaşanda görmüşüm. Demeli seçimini eledin ha? Sen onu bizim yanımızdan uzaklaştıranda seçimin ne olduğunu soruşmamıştın. Ay kız bunu nece diyebilirsin? Ha? Sen bilirsen ki ben neler yaşamışam. Bilirəm. Bilirəm neler yaşamışsan. Ama hiç vaxt hadiselere o biri tarafından yanaşmak imkanı olmamıştı. O biri tarafı yoktu. Yoktu o biri tarafı. Bilmirəm sənə o ne deyib. Ama onu bilirəm ki, sən büyük səhv eləyirsən.
Mən səhvi indiyə qədər sənə qulaq asmaqla eləmişəm. Allah, neyniyəm? Neyniyəm, hər şeyi itirirəm, hər şeyi. Ailəmi, hər şeyi itirirəm. Zümrüt, niye ağlıyorsun? Hiç, ben... Sevindiğinden ağlıyorsun. Elbette. Başka niye ağlayayım ki? Çingiz oyanım. Zümrüt, öz adımız ayrı ama... Sənə görə ayrıca sevindirəm. Bu qədər olanlardan sonra xoşbəxt olmaq sənin də haqqındır. Mən çox xoşbəxtəm. Çox. Hə, nə oldu? Qorxurdun ki, Çingizi itirərsən. Görsən, hər şey keçib getdi də. Rəşid, mən... Zümrü, boşuşma, necə yəni? Nə demək istəyirsən? Hə? Belə getsə, ya o mənə itirəcək, ya mən onu. Niyə? Rəşid, mən... Çingiz elə bilir ki, mən ona xəyanət edirəm. O mənə çox qısqanır, mən də buna nəsə bilmirəm. Allah, nəsə bilmirəm, mən artıq bacarmıram. Başa düşmədim. O kimdir ki, mənim bazıma şər atsın? Niyə elə fikirləşir axı? Rinatın elədiyindən sonra. Bu nə axmaqlıqdır? Bilirəm, mən onu başa salmağa çalışıram, amma o heç cürə başa düşmür. Yəni o mənə anlamır, mən onu heç cürə başa sala bilmirəm, Rəşid. Yaxşı, yaxşı, sən narahat olma. Mən özüm bu məsələni həll edirəm. Züleyxa xanım. Biz bu mövzusu danışdıq. Mən də söz fikrimi demişəm. Ay qız, ağlın olsun. Ətrafda baş verənləri görmürsən. Hər şey sənin öz əlindədir. Bu dəqiqə atdığın addımla uşağın anası ola bilərsən. Nuray'ı da rədd eləyə bilərsən burdan. Rəvanı istəmədiyini mənə inandıra bilərsən. Amma uşağını istəmədiyini heç vaxt. Mənim elə bir niyyətim yoxdur. Heç vaxt da olmayacaq. Bir dəfəlik başa düşün, ən başda danışdıqlarımızdan kənara çıxa bilmərəm. Salam. Salam. Nədir, kömək eləməyə gəlmişsən? Rəvan tez çıxmalıdır, ona sabah yeməyə hazırlayıram. Deyirəm, Tomris xanım, niyə mahnı oxuya-oxuya əsəbləşir? Sən demə, yemək, hə, bu, deyək, hə. Mən
Mən səni işə götürəndə iş vaxtı belə şeylədiyini deməmiş, nə sən mənə? Mən bir də üzr istəyirəm. Belə bir şey heç vaxt olmayacaq. Əgər bir də belə bir şey olsa, bu yanmış yeməyi özüm yiyəcəm. Söz verirəm. Sən bu yeməyi yiyə bilərsən. Amma mən işdə bir də belə şey qəbul eləmərəm. Ha, bu nə tüstüyü götürür? Bütün restoran tüstüyə bürünür bəyə. Sən öz işinə bax. Deməmişdin, bir də mətbəxə girməyəcəksən. Nə işin var sən burada? Həşə, mən mətbəxə girməmişəm, Tüstü bütün restoranı bürüyüb, ona görə gəlmişəm. Həm də istifadə elədiyiniz, yandırdığınız bu ərzaqlar restoranın kasasından çıxır. Daha da yaxşı. Yemək pişirəri ödəyərik kasaya pulları. Mən çox üzr istəyirəm. Bu hadisə mənə görə oldu. Mübahisə eləməyində üzr istəyirəm. Hə, belə deyirəm axı. Bir nəfərin səhvini örtbasdır eləmək üçün yaman can fəşanlıq eləyirsən. İstər Oğuzun səhvi olsun, istər mənim. Mətbəxtdə belə şeylər olur. Özümüz həll eləyərik. Amma bir də xəbərdarlıq eləməyəcəm. Elə bir ixtiyarın yoxdur da. İndi isə çıx mətbəximdən. Get, Aylanın yanındakı işinlə məşğul ol. Sən nə axırıncı dəfə olsun belə şeylər eləyirsən? İki dəfə xəstə görüşü çox deyil. Gözləyərdin, evə göndərlirlər. Ora gələrdin. Bu dəfəki görüş deyil. Danışırdı. Nə haqqında? Zümrüdlə bağlı. Nə bilim, xəyanət demsən, nə demsən? Zümrüd deyib bunu. Kimin dediyinin dəxli yoxdur. Sənə bir sualım var. Zümrüdün kimdənsə görüşdüyü, telefondan danışdığını ya mesaj yazdığını görmüsən. İndi sən demək istəyirsən ki, mən yalan danışıram. Mən demirəm ki, sən qəsdən yalan danışırsan, amma sənin qısqancılığın düzgün fikirləşməyə mane olur. Mənə heç də mane olmur. Mənlə belə danışdığı git bazından danış. Çünki sən səhv eləyirsən. Əgər Zümrüd nəsə bir qələt eləsəydi, səndən qabaq özüm onun cəzasını verərdim. Nəysə, inanmağım gəlmir. Amma danışırsan, çalışırsan ki, bazı günahsız göstərəsən. Ona görə də əşi yatırsan mənim üstümə. Dedim ki, bəsdir. Sən nə danışdığımı bilmirsən. Rəşid, o filan yoldaşsan, boş-boş sözlərə qulaq astım. Çıx get buradan. Yaxşı. Başa düşməyiz desənsə gedərəm. Amma biləsən, bu məsələ belə qalmayacaq. Zəif vaxtıma düşüb, yoxsa aramızda olan heç kimə deməzdim. Zəif vaxtıma düşüb, sənin güclü vaxtı olmub ki, sən iradəsiz olduğunu bilirdim, amma bu qədər yox. Xahiş edirəm, belə demə. Səndən soruşmayacaq, necə demək lazımdır. Ev yoxdur. Evə gedeyim. Mən sənə xəbərçiliyin nə olduğunu öyrədərəm. Thank you.
hamama girirsen. Ha, bir yarım saate çıkıram. Yarım saate? Yarım saat hamamda ne inirsen, uzun saçın da yoktu ki düğüm saçımı yursan. İşte suyun altında dayanmaktan korkum gelir. Yaşı git gir. Ama biraz tez çık. İçeride hiç kim yok idi? Yok, gözledim çıksınlar. Sonra geldim. Şimdi nece gelirim? Tomris'e yakın olabilmişsin? Ha, yakınlaşırız yavaş yavaş. Hatta bu günleri beni ilkinin yanında müdafiye eledi. Oo, ela ela. Böyle devam ele. Hatta bence daha da yakın olmalısın. Bundan da yakın ol. Narahat olma. Narahat olma demeyle değil. Tomris ilkinle benim arama girmişti. İndi koy o ifriti öz cezasını çeksin. Sen benim tek şansımsın. Vacib mesele dahi. Gözleyebilmeyeceği kadar vacib meseledi. Nece diyeceğimi bilmirem. Deyin de deyin sözünüzü görün ne demek istiyorsunuz. Danışın da. Ana, özünü alan senden eşitmelidir. Ana? İlkin. Birinci defa sen beni görende düz tanımıştın. Ben senin ananım.
başka vaxt əxlaqdan namusdan danışırdınız, he? Özünüzdən xəbəriniz yoxdur. Sən nə danışırsan, ay arvad? Humay deyirəm də, qayınınız qızı, Humay. Nurayın ərini yoldan çıxardı, hələ bilə ondan hamilədir də. Nə? Nuray qınırdınız, he? Və buna nə deyəcəksiniz? Biz artıq 12 gündür də evliyik. Da. Məndən əvvəl həyatında kimsə olub. Xoş qədəmin verişinə bir Rus qızı çıxmışdı. Bir, mən bəxtiyarı axtarıram. Nadia. Camadın 1 milyon kişisi gəzi Rusiyyətdə. Heç kimizi biri çıxmadı bilə mən. İstəmirdin, Rusiyyətdəki qızlar mənim bazımdır. Aya, o bəxtiyar haranın xiyarıdır ki? 9 qardaşın. Bir bacısını vurub, xəstəxanalıq edib. Nadir, siz 9 qardaşsınız. Kantovka, nə vaxta ki mən bura gəlib gedəcəm, hə? Bugün mən mağazının 9-cu qardaşı türmədən çıxır. Ama hələ qulaq kəsən, aynını yaxşı tanımıram. Rusluy, dərday, Rusluy! Neyinirsən sən? Vəziyyət Rusca be. Vəziyyət Rusca. 7 martdan kinoteatrlarda. Atam, mən də bayaqdan səni axtarıram. Neyinim? Ev işlərimi mən görürəm də. Sizin xəbəriniz yoxdur. Ata, bu dəqiqə ev işlərin yeri deyil. Zümrüdlə bağlı danışmalıyam. Nə olur ki, Zümrüdə? Çingiz lap ağlını itirib. Qısqancılıqdan fikirləşir ki, Zümrüd ona xəyanət edir. Artıq 12 gündür də evliyik. Da. Məndən əvvəl həyatında kimsə olub. Xoş qədəmin verişinə bir Rus qızı çıxmışdı. Bir, mən bəxtiyarı axtarıram. Nadia. Camadın 1 milyon kişisi gəzi Rusiyyətdə. Heç kimizi biri çıxmadı bilə mən. İstəmirdin, Rusiyyətdəki qızlar mənim bazımdır. Aya, o bəxtiyar haranın xiyarıdır ki? 9 qardaşın. Bir bacısını vurub, xəstəxanalıq edib. Nadir, siz 9 qardaşsınız. Kantovka, nə vaxta ki mən bura gəlib gedəcəm, hə? Bugün mən mağazının 9-cu qardaşı türmədən çıxır. Ama hələ qulaq kəsən, aynını yaxşı tanımıram. Rusluy, dərday, Rusluy! Neyinirsən sən? Vəziyyət Rusca be. Vəziyyət Rusca. 7 martdan kinoteatrlarda.